Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda özel klinikaların birində cinsi məlum olmayan körpənin dünyaya gəlməsi ilə bağlı məlumat yayılıb. Bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Bildirilib ki, uşağın sidik və idrar yolu da qapalı olduğundan təcili əməliyyat olunmalıdır. Məsələ ilə bağlı sözü gedən klinikanın uşaq cərrahı Gündüz Ağayev xəbərin əsassız olduğunu bildirib.